Salam, xoş gördük. Keçən dəfə dərsimizdə demişdik, sizinlə istehsalı edəndə demişdik ki, hətta istehsal, ondan sonra balans və mənfəət zərər haqqında hesabatına keçəndə demişdik ki, bu bizim artıq sizinlə rus versiyasında olan sonraki dərsimizdir. Bundan sonraki işimizi biz Azərbaycan versiyasında aparacağıq. İşimizi Azərbaycan versiyasında aparmamızın məqsədi ondan ibarətdir ki, yəni rus versiyasında olan əmək haqqının hesablanması tam bizim qanunvericiliyə uyğun deyil və istər əmək haqqıdan tutulan gəlir versiyadır, istərsə də onun DSMF, yəni tutulmalar, yəni tam bizim qanunvericiliyə uyğun deyil. Ona görə də bunları rus versiyasında eləmək məsləhət bilinmədi və hətta provodkaları belə, yəni müxavirləşmələri belə bizə uyğun olmadığına görə, ona görə də bu günləri biz sizinlə əmək haqqını Azərbaycan versiyasında işləyəcəyik. İlk öncə biz əmək haqqını burada işləyəndə, yəni görürsünüz, burada menyoları hamısı Azərbaycancıdır. Və bu menyoları istəsəz özünüz də dəyişə bilərsiniz, yəni yadınızda əvvəlki dərslərimizdə biz bəzi bu barədə videomuz olmuşdur, konfigurasiyada dəyişiklik eləmək. Yəni yadınızdadırsa, orada biz artıq göstərmişdik menyoların adını, ümumiyyətlə sənədlərin çap olunmasını xardan dəyişmək. Gəlin əmək haqqından başlayaq. İlk öncə biz işçinin adını daxil eləməliyik. Yəni kimi üçün ki, maaş hesablayacaq, həmin işçinin adını daxil eləməliyik. Necə daxil edirik? Gəlir kadrlardan, burada var. Təşkilatın əməkdaşları seçirik. Və deyək ki, onu işə əlavə edirik. Deyək ki, əlavə etmək düyməsini vururuq və burada həmin adamın şəxsin adını yazacaq. Deyək ki, Həsənov Rahib və cinsi seçirik kişi və OK düyməsini vururuq. Və yenidən bunun üzərinə vuranda burada artıq kadr məlumatlarını daxil edirik, yəni işçi barədə məlumatları daxil edirik və təşkilatı işə qəbul OK düyməsini vururuq. Əməkdaşlar düyməsindən sağ düyməni vururuq və bunu Həsənov Rahibi seçirik. Və həmin işçimizin hansı tarixdən işə qəbul olub, bu tarixi yazırıq. Deyək ki, 01.01.2014-cü ildən bu adam bizə işlə qəbul olub və hansı şöbəyə qəbul olub, onu seçirik. Deyək ki, işçimiz mühasibdir, mühasib kimi çalışacaq, mühasibat şöbəsində. OK düyməsini vururuq, seçdik və vəzifəsini qeyd edirik ki, bu nə işdir, mühasib vəzifəsi. Əmək haqqı hissəsində yazırıq biz hansı tarixə maaş hesablayacağıq. Deyək ki, əlavə etmək düyməsi. Məsəl üçün, tutaq ki, veririk noyabr ayının əmək haqqısını. Bura kod yazırıq, istənilən bir kodu. OK düyməsi vururuq və seçirik noyabr. Gəlin belə yazalım. Noyabr 2014. İkinci ilin hansıdır. Və sağ düyməni vururuq. Və burada əmək haqqısını yazırıq ki, buna nə qədər əmək haqqı hesablanacaq. Peki 5 manat əmək haqqı hesablanacaq və OK düyməsini vururuq. Və bir dənə də OK vururuq. Artıq işçimizin adını daxil edirik. Girsə fikir versəz, yəni artıq işçimizin adı gəlir və burada kadrlar təşkilatı işə qəbul, yəni işə qəbul olanların siyasına düşür. Seçdik. Baxın burada. Avtomatik onun bu hissədə əmrini verir. Yəni işçi filan tarixdən işə qəbul olunsun. Və avtomatik əmək müqaviləsində özü azaldır. O bu şəkildə. Hazır və OK düyməsini vururuq və bağlayırıq. İndi gəlir işçimizə əmək haqqı hesablayırıq. Bunun üçün gəlir əmək haqqının hesablanması. Əlavə etmək düyməsini vururuq və burada seçirik ki, işçiyə biz yəni hansı bölmənin işçisidir, mühasibat və əlavə edib işçimizin adını seçirik. Həsənov Rahib və buradan seçirik hansı ayın maaşı veriləcək. Deyək ki, maaş hesablanmışdır 500 manat. İşçimiz ay ərzində deyək ki, 20 iş günü var idi və işçi də 20 gün işləyir.
Enter vururuq və artıq demək olar hər şey hazırdır. 415. Yəni işçimiz təmiz 415 manat əmək haqqı alacaq. 70 manat gəlir vəsiq pulu, 3% dövlət sosial müdafiə fonuna. Hətta bunun əmək haqqının hesablanması cədvəlinin formasında görə bilərsiniz. Baxın, burada yazılır. Yəni, formada da baxa bilərsiniz. Formalarda da baxa bilərsiniz. Konkret, yəni artıq göstərir ki, nə qədər vergi, nə qədər təsdiq. OK düyməsini vururuq. Biz bu əməliyyatın pravlatkasına da baxa bilərik. Gəlir əməliyyatlar şundan seçilir. Buradan da elə bilərik. Hətta hesabatlar burada ayrıca bir bölmədən müqabilləşmələr üzrə hesabat seçirik. Sformirovat düyməsini vururuq və burada fikir verirsə 500 manat maaş hesablanmışdır işçimizə. Tarixdədir. Baxın, 20-70-500, 70-68, 70 manat, 70-69, 15 manat, 20-69. Yəni, bütün pravlatkaların özü verilməlidir. İndi deyək ki, biz işçimizə əmək haqqı verməliyik. Yəni, baxaq görə işçimiz nə qədər əmək haqqı alacaq. Gəlir hesabatlar, burada var hesabın vərəqəsi. Seçirik və maaşa baxmaq istəyirsə 70 nömrəli hesabı seçirik və sazlanmada artıq seçirik ki, biz hansı işçinin maaşına baxmaq istəyirik ki, yəni təmiz nə qədər əmək haqqı alacaq. Həsən İbrahim seçdik ki, Həsən İbrahim 415 manat maaş alacaq. İndi gəlin bunun pulunu kassadan verək. Kassadan necə veririk? Gəlirik əmək haqqı, burada var əmək haqqı ödənişə. Mütləq kassadan verməmişdən qabaq əmək haqqı ödənişə seçməliyik. Əmək haqqı ödənişi ona görə eləyirik ki, yəni bilək ki, biz bunun əmək haqqısını ödəyəcək yoxsa yox. Əgər ödəyəcəksə yazılacaq ödənilsin. Yox, deponentləşdiriləcəksə, yəni işçi hələ gəlib maaşı götürmür və bunu biz deponent məbləğ kimi kassada saxlayacaqsa, onda deponentləşmə seçəcəyik. Gəlin baxaq, gəlir seçirik mühasib. Buradan işçimizin adını seçirik. Kim idi? Həsən İbrahim. Göstərir ki, nə qədər maaş. Fikir verin. Burada выплаченный seçsə, o demək ki, maaş ödəndi. Yox, gəlib götürmürsə maaşını və biz onu deponent kimi saxlayırsa, za deponent seçirik. Biz hər iki hala baxacağıq. İndi birinci hal olsun ki, işçi əmək haqqını ödəyəcəyik. Seçdik və OK düyməsini vururuq. İndi gəlirik xəzinə məxarici orderi. Əlavə etmək düyməsini vuranda burada yazırıq işçinin əmək haqqısının ödənişi. Seçirik və işçimizin adını seçirik. Rahib və buradan seçirik ki, ona nə qədər. Görsünüz, avtomata gözü gəlir. 415 manat. OK düyməsini vursaq, daxil etsək, bəli, artıq işçiyə maaşı hesablanır. Sformirovat buradan düyməsini vursaq, 70-50 pravlatkası görsünüz, 415 manat göstərir. Deyək ki, biz bu işçiyə əmək haqqını verməyəcəyik, deponentləşdirəcəyik. Yəni, gəlin bunu pozaq burada. Və deyək ki, bu işçiyə maaşı biz verməyəcəyik, deponentləşdirəcəyik. Yəni, baxın burada. Выплаченный olmayacaq. Deyək ki, za deponирование. Yəni, deponentləşdirəcəyik. Yəni, pulunu kassada ehtiyat kimi, rezerv kimi saxlayacaq. Sonra nə vaxt gəlib götürəndə maaşı verəcəyik. OK düyməsini vururuq. Burada za deponирование seçdik. Sonra gəlir burada əmək haqqı var. Deponирование, bir də deponирование, yəni deponentləşdirmək. Əlavə etmək düyməsini vurur. Və buradan işarəni götürək, əlavə etmək düyməsini vurur və buradan seçirik həmin bu işçimizi. Yəni kimin maaşı deponentləşdirir, avtomatik onu gəlir. OK düyməsini vurur, hazır. Yəni pravlatkasına baxmaq istəsək 70-76. Sonra nə vaxtsa bunun maaşını vermək istəsək, yəni gördük ki, 76-04 nömrəli hesabda qaldı əmək haqqısı. Gəlirik indi pul vermək istəyəndə, kassa xəzinə məxarici orderi, əlavə etmək düyməsini seçirik və burada artıq da əmək haqqının ödənişini seçməyəcək. Çünki əmək haqqının ödənişi o halda seçilir ki, maaş hesablanıb verilir. Amma hal-hazırda maaş hesablanıb o saat verilmir. Çünki bu qalıb müəyyən bir müddət kassada, sonra yer götürür. Ona görə də pul vəsaitlərin sair məxarici seçirik burada. Və burada seçirik neçə manat maaş verəcəyik. 415 və kimə verəcəyik? Artıq bu 76-da. Həmin biz 70-i 76-da bağladıq.
hesabı və 7604 nömrəli hesabı seçirik və işçimizi seçirik ki, kimə verəcəyik var. OK düyməsini vururuq. Artıq hər şey hazırdır. Da eləsək, provoqasına baxmaq istəsək, bunu sıfır müraciət edirik və burada artıq sıfır müraciət vuranda gəlmədi. Sazlanmadan adını götürək, ümumiyyətlə görək kimdir. Baxaq görək 70-76 provoqası. 76-50 provoqasını verməli bizə. Bir də baxaq. Xərcinin xarici orada bu vəsaiti 415 manat. Hesab 24.2.2004. Görək əməliyyatları düşür. 76-50. Yəni 70-76 da düşür, 76-50. Artıq provoqlarını edilir. Bu da bizim sizi ilə əmək haqqı ilə olan məsələmiz. Yəni bütün hər şeyimizi əmək haqqıdan, hətta burada işçinin bütün məlumatlarını da daxil edə bilərsiniz. Baxın, fikir verirsiniz, burada seçsəz, işçi haqqında məlumatlar var burada. Amma burada təşkilat əməkdaşlarını seçəndə işçinin şəklinə gəlib qoya bilərsiniz. Və digər məlumatları daxil edə bilərsiniz. İşçi haqqında artıq anket formasını göstərirsiniz. Hansı artıq digər məlumatlarını daxil edə bilirsiniz. Bu da bizim sizi ilə əmək haqqıya aid hesablayacağımız mövzudur, hansı ki biz sırf əmək haqqı ilə bağlı əməliyyatlar edirik. Bu da bizim Azərbaycan versiyasında ilk işimiz, yəni əmək haqqının hesablanması prosesidir ki, hansı ki bunu sizinlə onu tanış elədik və Azərbaycan versiyasında ümumiyyətlə başqa imkanlarla maraqlanmaq istəyirsinizsə, böyle bizim IT kurslarına müraciət edə bilərsiniz. Bu barədə sizə ətraflı məlumat verir, yəni kurslarınızda fəal iştirak edib, bu barədə ətraflı məlumat ala bilərsiniz. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərdə görüşmək.